Koronavirus pandemiyası ilə əlaqədar ortaya çıxan müxtəlif çətinliklərə baxmayaraq, 2020-ci il əsabat dövründə Azərbaycan futbolunun inkişafı və futbolda sabitliyin qorunub saxlanması istiqamətində AFFA fəaliyyətini davam etdirib. 2020-ci il avqustun 21-də Azərbaycan Premier Liqasının növbəti mövsümünə start verildi. COVID-19 pandemiyası ilə əlaqədar ortaya çıxan müxtəlif çətinliklərə baxmayaraq, dekabrın sonuna qədər olan müddətdə çempionatın 13 turu təqvimə uyğun olaraq başa çatdırıldı və komandalar ənənəvi qış fasiləsinə yollandılar. Azərbaycan Premier Liqasının oyunlarının təşkili prosesində Azərbaycan Respublikasının Nazirlər Kabineti yanında operativ qərargahın koronavirus pandemiyası ilə əlaqədar bütün tələb və tövsiyələrinə riayət olunur. Hər turun oyunlarından əvvəl komandaların üzvləri, eləcə də hakimlər COVID-19 testi verir. COVID-19 pandemiyasının müxtəlif turnirlərin təşkilinə çətinliklər yaratmasına baxmayaraq, Azərbaycan Milli Komandası və 21 yaşadək futbolçulardan ibarət Azərbaycan Milli Komandası 2020-ci ildə təqvim üzrə bütün rəsmi oyunlarını keçirdi. İstər səfər, istərsə də ev oyunlarından əvvəl milli komandaların məşqçiləri, futbolçuları, texniki işçiləri, həmçinin nümayəndə heyəti müvafiq şəkildə COVID-19 testi verdi. Komandaların təlim-məşq toplanışlarının proqramı Ümumdünya Səhiyyə Təşkilatının, Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahın və təbibin tələb və tövsiyələrinə uyğun qaydada tənzimləndi. Sentyabrın 27-sindən başlayan və 44 gün davam edən rəşadətli Azərbaycan ordusunun böyük zəfəri ilə başa çatan vətən müharibəsi dövründə UEFA-nın qərarına uyğun olaraq Azərbaycan Milli Komandası Millətlər Liqası turniri çərçivəsində 2 ev oyununu neytral meydanda keçirməli oldu. Azərbaycan-Kipr qarşılaşması Albaniyanın Elbasan, Azərbaycan-Montenegro oyunu isə Xorvatiyanın Zaprešić şəhərində keçirildi. Qarabağ ardıcıl 7-ci dəfə Avrokuboklarda qrup mərhələsinə vəsiqə qazanıb. Bir dəfə Çempionlar Liqasının qrup mərhələsində mübarizə aparmaq imkanı qazanan Ağdam təmsilçisi 6-cı dəfə Avropa Liqasının qrup mərhələsinə yüksəlib. Azərbaycan Milli Komandası ilə yanaşı Qarabağda məlum səbəbdən Avrokubokdakı ev oyunlarını neytral meydanda, Türkiyənin İstanbul şəhərində keçirməli olub. Koronavirus pandemiyası ilə əlaqədar AFFA-nın təşkilatçılığı ilə keçirilən aşağı yaş qruplarından ibarət liqaların təxirə salınmasını və təhsil müəssisələrində tədris prosesində müvəqqəti fasilə verilməsini, həmçinin klubların nəzdindəki uşaq, yeniyetmə və gənclər komandalarında məşqlərin dayandırılmasını nəzərə alaraq, AFFA tərəfindən xüsusi video təmrinlər, həmçinin gənc futbolçuların idman formasını qoruyub saxlaya bilməsi üçün yaş qruplarına uyğun olaraq 3 səviyyədə idman proqramı hazırlanıb. AFFA Hakimlər Komitəsinin sədri Fritz Stuchlik'in iştirakı ilə həftədə bir dəfə olmaqla iki ayrı qrupa bölünmüş hakimlər üçün onlayn dərslər keçirilib. COVID-19 pandemiyası ilə əlaqədar Nazirlər Kabineti yanında operativ qərargahın qəbul etdiyi müvafiq qərarlara uyğun olaraq tətbiq edilən karantin müddətində AFFA tərəfindən yaşı 65-dən yuxarı olan bir neçə futbol veteranına həftədə 2 dəfə zəruri gündəlik tələbat malları ilə yardım olunub. Yardımın çatdırılması Avro 2020-nin könüllüləri vasitəsilə həyata keçirilib. AFFA rəhbərliyi video konferans vasitəsilə futbol veteranlarına yardım kampaniyasının iştirakçısı olmuş könüllülərlə ünsiyyətdə olub, fəal iştiraklarına görə AFFA rəhbərliyi adından onlara təşəkkür edib. Sentyabrın 27-sində başlayan və 44 gündən sonra rəşadətli Azərbaycan ordusunun böyük zəfəri ilə yekunlaşan vətən müharibəsi dövründə AFFA-nın tədbirlərində qeydiyyatdan keçmiş könüllülər tərəfindən müxtəlif dəstək aksiyaları keçirilib.